Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Allah deyir, hər kəsənə Allah bir ömür verir. O vaxta deyərlər, vaxt gəlib çatanda əcəl sözü vaxt deməkdir, əcəl. İnsanın əcəli gəldi, çatdı, vaxtı, əcəl vaxt deməkdir. Məsələn, təcili. Türkiyə deyir, nə əcəlim var, təcili filan. Bir var ayınla, bir var nə ilə? Əliflə, həmzə ilə. Həmzə ilə əcəl nədir? Vaxt deməkdir. Filan kəsin əcəli çatdı, yəni filan kəsin vaxtı çatdı. Amma bir adam üçün deyəndə ki, filan kəs öldürüldü, bu o deməkdir ki, onun əcəli çatmayıb. Onun əcəli çatmayıb. Onun əcəl bağını kəsiblər. Qatil eləyiblər. Allah deyir ki, və la təqulu, Bəqərə surəsində deyir. Deyir, və la təqulu, deməyin limən yuqtəlu o kəslər ki, onlar üçün deməyin yuqtəlu, qətl olublar, öldürülüblər, fi səbilillah, Allahın yolunda, nə deməyin onlara? Əmvad, ölü deməyin. Yaxşı. Allah deyir, bəl əhyam, onlar diridirlər. Harda? Harda dirildilər? Və lakin la təşarun. Siz onları hiss eləmirsiniz. Hiss eləmirsiniz deməyin. Diqqət elə. Deməyin, la təşarun, hiss eləmirsiniz. Ona görə deməyin. Və yaxşı demə də. Bu ilə kifayətlənmir Allah. Sonra deyir ki, Ali İmranda. Deyir ki, və la təxsəbənlə. Ola deməyin, yaxşı demirdik. Və la təxsə, həsab eləməyin. Deməyin başqa şeydir, həsab eləməyin başqa şeydir. Ya. Biraz da dərinə gedir. Yəni, bir də demərəm, yaxşı demərəm. Da özünüz bilər. Mən hiss eləmirəm, mənə aidət var. Hiss eləmirəm, eləmirəm də. Heç demirəm də. Deyirsən, demərəm. Deyir, və la təxsəbənlə. Deməmək bəs eləmir. Həsab eləmə. Ölü həsab eləmə olar. وَلَا تَحْسَبَنَّ الَّذِينَ قُتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَنْبَادٍ Allah yolunda öldürülüblər, o əcəlləri kəsilib olarına, vaxtları kəsilib olarına, öz əcəllərlə ölməyiblər, öldürülüblər. Onlara nə deməyin? Hesab eləməyin, ölü hesab eləməyin. Deməyin rahat idi, demərəm və salam, deyir hesab eləmə. Bəs neyniyim, nə varım mən, nə tər eləyim? Bələ əhyəun, onlar diridirlər. Yaxşı diridirlər, harada? Əndə Rabbihim. Rəblərinin yanında diridirlər. Qurban olum sənə, mən axı heç bilirəm Rəb haradadır. Mən də bilim onun yanında bu necə diridir. Yurzaqun, ruzilənirlər. Allahın yanındadırlar. Diqqət edin bir daha, burada incə məsələ var. Allahın yanı, əndə, Allahın yanı, əndə Rabbim, Allahın yanındadırlar. Neynirlər? Ruzilənirlər. Yaxşı, sən bilirsən Allah aradır, yox, o hər yerdədir. Yaxşı, bəs bu, ölən ki sağdır, o haradadır. Necə ki, Allah zaman və məkanın xaricindədir. Eynən insanın ruhu ki Allaha qoşdu, çıxsa bədəndən Allah yolunda. O da artıq zaman və məkandan çıxdı. Ölüm məsələsi əcəldirsə, vaxtısa, vaxt çatdı, öldü. Bu zaman və məkanın çərçivəsinə sığan bir şeydir. Bir adam ki Allah yolunda getdi, artıq zaman və məkandan çıxdı, onun köhnəsi təzəsi olmur. İmam Hüseynin təziyyəsi nə köhnə, nə təzə. İlbildən təzələnir, təzələnmir. Təzələnir. Artıq bu zaman və məkandan çıxdı, bu artıq ölü deyil.
Buna ölü demiyorsun, yok, ölü hesap eləmiyorsun. Onlar ruzlanırlar harada, öyle bir yerdir ki, o zaman mekandan kənardır. Zaman ve mekan çərçivəsindən artıq çıxdı. Ben bunu niye göre getirdim bu sözü dedim. Ona öyle getirdim ki, insanın ruhu hakkında ki Allah'dır ki, biz öz ruhum, mən öz ruhumdan onu öfürdüm. Ve bu hemen məsələdir ki, hemen ruhu insan əmanəti düzgün saxlasa, zaman ve məkandan çıxar. Heç bir hüduda sığmaz. Şəhadət budur. Allah Teala insanın ruhunun nə boyda olmasını insana başa salır və deyir ki, qırıl bu dünyanın bağlarından, bir dənə bax bu tərəfə, gör səni elə bir yerə aparacağım, orada nə zaman var, nə məkan var, nə problem var, ora əbədiyyətdir, ora indallahdır, Allahın yanıdır, orada baqi qalacaqsan. Və budur insanları şəhadətə doğru sövqələtdirən ki, inşallah ki, bir neçə gündən sonra şəhidlərimizin ki, ildən öbürlüyü qələbə günü qeyd olunacaq. Mənim heç də işim yoxdur başqa şeylərdə, amma əsas məsələ odur ki, şəhid olmaq o qədər böyük bir məqamdır ki, məsumlar onu yalvarıb istəyiblər Allahdan. O şəhadət məqamı ruhun Allaha qovuşması deyil, məhdudun qeyri-məhduda qovuşması. Allah Teala Quranda insanın yaradılışını açdıqca insan üçün bunları açır. Bunları göstərir insana. Ki sənin ruhun yer üçün deyil. Sən yer məxluğu deyilsən. Allah sənin üçün deyir ki, mən ona ruhumdan üfürmüşəm. Əgər hər bir insan bunu həqiqətən də sözün əsl mənasında başa düşsə, Allah mənim üçün deyir, hər bir kəs üçün deyir ki, mən ona ruhumdan üfürmüşəm. Ona xəyanət eləmək olmaz. Əgər bu bəxşişi insan başa düşsə ki, dünyada ən ali məqam elə budur. Mənim insan olmağım. Nədir insan olmağım? Allah mənə ruhundan üfürüb, gör mən nəyəm. O insan, əgər bunu həqiqətən dərk eləsə, günah eləyər eləməz. Əslində eləməz. Və o günahsız həyatda Peyğəmbərimiz necə deyir, kim necə yaşayır, elə ölür. Kim necə yaşayır, o cürdə ölür. Əgər insan bunu belə başa düşsə, təbii ki, insana nə qismət olar? Təbii ki, şəhadət. Allah hər arzusunda olanlara qismət eləsin. Peyğəmbər var.